Salam, hər vaxtınız xeyirli olsun. Azad Azərbaycanda ATV Aktualın vaxtıdır. Aparıcınız mənəm Aris Tarverdiyev. Biz bugün ATV Aktualda Azərbaycanın milli maraqları və beynəlxalq tribunalarda təmsilçilik məsələlərini müzakirə edəcəyik. Həmçinin erməni girovluğunda olan soydaşlarımızın, vətəndaşlarımızın taliyi ilə bağlı məsələlərə də toxunacaq. Qonağımız hüquq müdafiəçi Əhməd Şahidovdur. Xoş gəlmisiniz Əhməd müəllim. Xoş gördük. Gecəniz xeyir. Əhməd müəllim, biz bilirik ki, sentyabr-oktyabr ayları beynəlxalq təşkilatlarda aktiv dövr hesab olunur. Siz özünüzcə təzəlikcə Avropadan qayıtmısınız. Hansı töhfələrlə qayıtmısınız? Hansı yeniliklər var? Hansı məsələlər müzakirə edildi? Bəli, sentyabr ayının 16-sından başlayaraq Polşanın paytaxtı Varşava şəhərində ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun təşkil etdiyi illik insan haqlarına və demokratiya məsələlərinə həsr olmuş illik zirvə toplantısı keçirildi və 2 həftə davam edən bu toplantıda Azərbaycan tərəfi, Azərbaycan rəsmi nümayəndə heyəti, habelə vətəndaş cəmiyyətinin üzvləri çox faydalı, sistemli şəkildə bir komanda şəklində çıxış elədilər. Həm Prezident Administrasiyasının, həm Xarici İşlər Nazirliyi, həm digər dövlət qurumlarının və vətəndaş cəmiyyəti nümayəndə olaraq bizlər Azərbaycanın milli məsələləri ilə bağlı bir çox çıxışlarımız oldu və qarşı tərəfin, Ermənistan tərəfinin bizə edilən hücum cəhdlərinin qarşısını çox effektiv şəkildə aldıq və bir hüquq müdafiəçisi olaraq biz əsasən Azərbaycanın üzləşdiyi Dağlıq Qarabağ münaqişəsi və bu münaqişənin humanitar fəsadları, Azərbaycanlı məcburi köçkün və qaçqınlar, xüsusən də bir hüquq müdafiəçisi olaraq Azərbaycanlı əsir və girovların məsələsini qaldırdıq. Düşünürəm ki, faydalı oldu ATƏT-dəki fəaliyyətimiz. Ən azı bir hüquq müdafiəçisi olaraq mən əsir və girovların dəyişdirilməsi ilə bağlı rəsmi Bakının sentyabr ayının 18-də elədiyi növbəti təklifi hamının hamıya prinsip ilə dəyişdirməsi təklifini ATƏT üzvü olan 57 ölkənin diplomatlarına, orada 500-ə yaxın iştirakçı var idi, beynəlxalq təşkilatların, insan haqları təşkilatlarının nümayəndələrinə çatdırdıq. Ən azı bu çıxışlar, bu fəaliyyətlər nəticəsində bugün Avropa cəmiyyətində, Avropanın ictimai-siyasi dairələrində Azərbaycanın haqlı mövqeyi hamıya bəllidir, əsir və girovlarla bağlı Azərbaycanın mövqeyi, təşəbbüsləri artıq hamıya bəllidir və biz orada bir daha qeyd elədik ki, rəsmi Bakı bu əsir və girovların məsələsində humanist təklif irəli sürüb və bu təklifin dəstəklənməsi tələb olunur ATƏT üzvü olan ölkələrdən və Ermənistana, rəsmi Yerevana bu ilə bağlı çağırışlar olunsun. Daha sonra bilirsiniz ki, sentyabr ayının 30-dan oktyabr ayının 4-ünə qədər Fransanın Strasburg şəhərində Avropa Şurası Parlament Assambleyasının payız sessiyası öz işinə başladı. Orada da iştirak edirdik. Azərbaycanın rəsmi nümayəndə heyətdə çox faydalı və səmrəli çıxışlar və görüşlər keçirdi. Biz də vətəndaş cəmiyyətinin üzvləri olaraq orada xüsusən də əsir və girovlarımızla bağlı bir çox görüşlərimiz oldu. Təqribən mən Aşbanı üzvü olan 30-a yaxın deputatla təkbətək görüşlərim oldu. Daha sonra Avropa Şurası Parlament Assambleyasının xanım prezidenti, daha sonra Avropa Şurasının yeni baş katibi ilə təkbətək görüşlərim oldu. Orada da girovlarımızla bağlı məsələ qaldırdım və rəsmi Bakıya, rəsmi Bakının haqlı mövqeyinə dəstək göstərilməsini xahiş elədim və özümüzlə 300-ə yaxın buklet və flyer aparmışdıq, orada payladıq görüşlər zamanı və təsadüfü deyil ki, Avropa Şurasının xanım prezidenti bu girovlar məsələsində Ermənistan və Azərbaycan arasında humanitar təmasların vacibliyini qeyd elədi və bu əsir və girovların dəyişdirilməsi məsələsinin zəruriliyini, hər iki tərəf üçün zəruri olduğunu qeyd elədi. Daha sonra Böyük Britaniyanın paytaxtı London şəhərində Birləşmiş Millətlər Təşkilatının dəstəyi ilə keçirilən beynəlxalq münaqişələr, sülh və insan haqları adlı beynəlxalq konfransa çıxış elədik. Orada da Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi və bunun humanitar fəsadları, məcburi köçkünlər, qaçqınlar məsələsini və özəlliklə də əsir və girovlarımızla bağlı məsələ qaldırdıq. Düşünürəm ki, bu kimi fəaliyyətlər davam etdirilməlidir. Həm beynəlxalq təşkilatlarda, beynəlxalq tribunalarda, ikili təmaslarda, görüşlərdə və Azərbaycan tərəfi, mən bunu bir qürurla, fəxrisi ilə qeyd edirəm ki, beynəlxalq platformalarda bugün çox faydalı və effektiv şəkildə
fəaliyyət göstərir. Azərbaycanın rəsmi təmsilçiliyi də çox güclüdür, həm ATƏT olsun, həm AŞPA tribunasında olsun. Biz də bir vətəndaş cəmiyyətinin nümayəndələri olaraq bu məsələdə dövlətimizin haqlı mövqeyinə dəstək baxımından biz də üzərimizə düşən vəzifəni yerinə yetirməyə çalışırıq. Əhməd bəy, biz nəzərə alsaq ki, dünyada baş verən əsas proseslər, əsas münaqişələr məhz Avropada öz həllini tapmağa cəhd göstərirlər və insanlar, daha doğrusu dövlətlərin təmsilçiləri məhz Avropadan çözüm, mədəd umurlar. Bu amilin özü Avropada bu tip məsələlərə diqqətin yayılmasına, laqeydliyin yaranmasına səbəb olmayıb mı sizcə son dövrlərdə? Azərbaycan Respublikası bir çox beynəlxalq təşkilatların tam hüquqlu üzvüdür. İstər ATƏT olsun, istər Avropa Şurası, istər BMT və Qoşulmama Hərəkatı, İnsan İslam Əməkdaşlıq Təşkilatı və digər beynəlxalq təşkilatlar təbii ki, öz üzvlük missiyasını həm yerinə yetirir, üzərinə düşən vəzifələri yerinə yetirir, həm də özünün haqlı mövqeyini 30 ildən çoxdur ki, işğala məruz qaldığını, 1 milyondan artıq qaçqın və məcburi köçkünlərinin olduğunu və ya digər ağırlı problemləri bu beynəlxalq tribunalarda qaldırır və həmin beynəlxalq təşkilatlardan həm bu məsələdə səy göstərməsini və digər üzv Ermənistana təsir göstərməsini və beynəlxalq hüququn norma və prinsiplərinin Azərbaycan nümunəsində belə deyə, bərpa olunmasını istəyir və bugün dünya siyasətinə baxsa, dünyadakı gedən proseslərə baxsa, təbii ki, Avropa coğrafiyası, Avropa təşkilatları dünyada baş verən ictimai siyasi bu qlobal proseslərin tam mərkəzindədir. Haradasa beyin mərkəzi Avropada yerləşdiyindən ona görə Azərbaycan daha çox bu Avropa institutlarında fəaliyyətini intensivləşdirir və daha çox bu coğrafiyaya, bu platformalara daha çox önəm verir. Təbii ki, zaman-zaman biz bu fəaliyyətin səmərəsini görürük. Bir çox məsələlərdə Azərbaycanın qaldırdığı məsələlər öz haqlı nəticəsini tapır. Rəsmi Bakının Avropa platformalarında qaldırdığı məsələlər öz həllini tapır. Ən azı Avropa ictimaiyyəti, belə deyək, Azərbaycanın da mövqeyini bilmiş olur. Bu kimi təşkilatlarda bilirsiniz ki, qarşı tərəf Ermənistan da müəyyən zaman-zaman təxribatlara əl atır, özünün işğalçı siyasətinə don geyindirməyə çalışır. Ən azı onların bu cəhdinin qarşısı alınır və artıq Avropa ictimaiyyəti bilir ki, heç də dünyada baş verən proseslər, ümumiyyətlə Cənubi Qafqazda baş verən proseslər heç də Ermənistanın təbliğatının, erməni diasporasının göstərməyə çalışdığı kimi deyil. Reallıqlar tam başqa cürdür. Siz qeyd etdiniz ki, yəni ermənilərin fəal şəkildə maneəsi ilə rastlaşırsınız. Yəni təkcə ermənilər mi mane olur bu bizim Azərbaycanın haqq səsini dünyanın, daha dəqiq desək, Avropanın diqqətinə, nəzərinə çatdırmaqda? Biz təqribən 10 ildir ki, Avropanın müxtəlif institutlarında fəaliyyət göstəririk, ATƏT, Avropa Şurası Parlament Assambleyası və bu illər ərzində bizim əsas fəaliyyətimiz Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi və onun humanitar fəsadları ilə bağlı. Ümumiyyətlə, Azərbaycanda keçirilən hüquqi siyasi islahatların Avropa ictimaiyyətinə çatdırılması ilə bağlıdır və bu kimi məsələlərdə bizim çıxışlarımıza əks argument irəli sürən təbii ki, ilk növbədə Ermənistan təmsilçiləridir. Onlar bizim rəsmi düşmənlərimizdir, belə deyək, oponentlərimizdir. Onların hər cəhdlə bizim çıxışlarımızın qarşısını almaq və bizə çıxış verilməməsi tələblərini irəli sürmək, beynəlxalq təşkilatlarda bizim fəaliyyətimizi məhdudlaşdırmaq cəhdləri zaman-zaman olub, bu dəfə də olmuşdu, sentyabr-oktyabr aylarında. Və bir də Ermənistana dəstək olan bəzi Avropa ölkələri var, onların diplomatları var, bəzi beynəlxalq təşkilatlar var ki, onlar zaman-zaman öz çıxışlarında, bəyanatlarında Azərbaycana qarşı, rəsmi Bakıya qarşı qərəzli və düşmən mövqeyini sərgiləyirlər. Biz bunu Formula 1 yarışlarında, Arsenal-Chelsea oyununda, UEFA Çempionlar Liqasının final mərhələsi Bakıda keçirilən zaman, digər beynəlxalq, mötəbər idman və incəsənət, mədəniyyət yarışlarında, festivallarında ki, Azərbaycanda keçirilir. Bu açıqlamaları, bu bəyanatları biz görürük. Həmin təşkilatlar elə ATƏT-də, Avropa Şurasında, BMT-də və digər təşkilatlarda da aktivdirlər və Azərbaycana qarşı qərəzli siyasətini yürüdürlər və bir də bəzi azərbaycanlılar var ki, mən bunu təəssüf hiss ilə hər zaman qeyd edirəm ki, onlar da imkan düşdükcə, fürsət tapdıqca Azərbaycana qarşı həmin qüvvələrlə birlikdə sərt mövqeyə tuturlar və qərəzli
həqiqətə uyğun olmayan Azərbaycanın imicini ləkələməyə, kölgə salmağa çalışan bir çox çıxışlar, bəli, belə deyə düşmən dəyirmanına su tökürlər və biz məcbur oluruq ki, gücümüzü, enerjimizi həm də o şəxslərə ayıraq, onların argumentlərinə cavab verək ki, onlar da belə deyək, zaman-zaman həm o Ermənistan nümayəndələri ilə və bir çox qərəzli beynəlxalq təşkilatlarla hardasa eyni argumentlərlə çıxış edirlər və birbirləri arasında həm görünən, həm də görünməyən bir koordinasiya mövcuddur ki, istənilən halda onlara qarşı mübarizə aparmaq, onların argumentlərini zərərsizləşdirmək bizim üzərimizə düşən vəzifədir. Yəni, bir insanın mövqeyi müxalif ola bilər, lakin sizin də qeyd etdiyiniz Dağlıq Qarabağ, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi, eləcə də bizim soydaşlarımızın, həmvətənlərimizin orada girovluqda qalmaq məsələləri, siz onları qaldırırsınız. Heç olmasa bu məsələlərlə də bağlı birlik nümayiş etdirirlərmi? Bilirsiniz, Azərbaycan səsləndirirlərmi bu fikirlərini? Demokratik, şəffaf bir ölkədir. Azərbaycanda ifadə azadlığı, media azadlığı, sərbəst toplaşmaq azadlığı tam təmin olunub və Azərbaycanda bugün fərqli siyasi baxışlara malik partiyalar, ictimai siyasi fəallar var və bu da normal qarşılanır. Və beynəlxalq təşkilatlarda da Azərbaycandakı bəzi ictimai siyasi proseslərlə bağlı tənqidi çıxışlar normal qəbul eləmək olar. Bu tam normaldır. Lakin bir çox məsələlər var ki, xüsusən də milli məsələlərdə, Dağlıq Qarabağ münaqişəsində, azərbaycanlı əsir və girovlarla bağlı məsələlərdə həmin şəxslərin nəinki səssiz qalması, bu kimi mövzuların belə deyək, Azərbaycan dövlətinin manipulyasiya aləti etdiyini demək, dırnaq arası bu istiqamətdə argumentlər səsləndirmək, bu artıq heç bir reallığa, heç bir məntiqə, belə deyək, heç bir vətənpərvərliyə sığmır. Təəssüflər olsun ki, həmin şəxslər hətta ATƏT-də və Avropa Şurasında ölkələrin ərazi bütövlüyü, terrorla mübarizə kimi mövzularda keçirilən konferanslarda, side eventlərdə belə iştirak eləmirlər. İştirak eləsələr belə bu Dağlıq Qarabağ münaqişəsini sırf siyasi prizmadan yanaşaraq, hətta bir çox hallarda Ermənistanın maraqlarına üst-üstə düşən, maraqlarıyla üst-üstə düşən mövqeydən çıxış eləməyə çalışırlar ki, bu insanda ümumiyyətlə təəccüb hissi doğurur. Yəni, həmin şəxslərin artıq digər məsələlərdə, ictimai siyasi məsələlərdəki fikirlərinin də qərəzli olduğu Azərbaycana, rəsmi baş... Milli maraq deyilən, təbii, milli maraq yoxdur. Onların sırf əsas məqsədi beynəlxalq təşkilatların, xüsusən də Azərbaycana qarşı qərəzli düşmən mövqeydə olan donor təşkilatların diqqətini cəlb eləmək. Həqiqətən də Azərbaycan dövlətinə, Azərbaycan iqtidarına qarşı belə deyək, sərt mübarizə apardıqlarını əyani şəkildə göstərmək və bununla da növbəti layihələrdə, növbəti donor müsabiqələrində iştirak eləmək və külli miqdarda donor layihələri, qrantlar almaq. Əhməd müəllim, hazırda bilirik ki, biz Moldovada Dnestryanı münaqişəsinin həlli istiqamətində ümidverici addımların şahidi oluruq. Yəqin siz də təsdiqlərsiniz. Beynəlxalq təşkilatlar və hüquq müdafiəçiləri bu problemlə bağlı çox aktiv sürətdə işləyirlər. Bəs Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı bu cür müsbət tendensiyaları biz nə vaxtsa müşahidə edəcəkmi sizcə? Doğru qeyd elədiniz, bugün beynəlxalq təşkilatlarda artıq müharibələrdən bir yorulmalar, münaqişələrdən bir bezikmə, usanma tendensiyaları hiss olunur və artıq illərdir ki, bu çıxışlar, sülhə çağırışların real həyatda nümayiş olunması, tətbiq olunması ilə bağlı ciddi cəhdlər var. Və Ukrayna-Rusiya arasında bilirsiniz ki, bu sentyabr ayının 8-də hər iki tərəfdən 35 nəfər olmaqla cəmi 70 nəfər əsirlərin qarşılıqlı şəkildə dəyişdirilməsi və növbəti bir dəyişdirilmə prosesinə hazırlıq işlərinin aparılması, hətta bu iki belə deyək, müharibə şəraitində olan münaqişə tərəfləri arasında müəyyən buzların ərməsinə gətirib çıxarır və bu təcrübənin digər münaqişə ocaqlarında, istər Moldovada olsun, istər Gürcüstanda olsun, digər münaqişə ocaqlarında da tətbiq edilməsi və münaqişə tərəfləri arasında etimad mühitinin yaranması ilə bağlı çağırışlar var və artıq bu ilə bağlı real əməli işlər aparılır. Təəssüflər olsun ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsində hələ ki, bu ümid verici addımların atıldığını söyləmək mümkün deyil və bunun da yeganə səbəbi Ermənistandır. Çünki Azərbaycan tərəfi həmişə
danışıqlar masasında sülhü danışıb, müzakirə eləyib və hər zamanda sülhün tərəfdarı olduğunu, barışın tərəfdarı olduğunu, lakin beynəlxalq hüququn norma və prinsiplərinin də əməl olunmasını BMT-nin Təhlükəsizlik Şurasının Dağlıq Qarabağ münaqişəsi ilə bağlı 4 məlum qətnaməsinin real həyatda tətbiq olunmasını, reallaşmasının tərəfdarı olub. Lakin qarşı tərəf Ermənistan hər zaman bu substantiv danışıqlardan qaçmağa çalışıb və vəziyyət, bu hazırki vəziyyəti daha uzun müddətdə dondurmağa və bununla da özünün işğalçı siyasətinə, belə deyək, qondarma Dağlıq Qarabağ, belə deyək, subyektinin dünyada tanıdılmasına çalışıb ki, yəni bu da bu ümid verici fikirlərin, düşüncələrin Dağlıq Qarabağ münaqişəsində öz əksini tapmadığını göstərir. Amma buna baxmayaraq, Azərbaycan yenə də beynəlxalq təşkilatlarda sülhün, dialoqun tərəfdarı olduğunu qeyd edir. Elə bu yaxınlarda Rusiyada keçirilən Valdai forumunda da. Məhz bu məsələyə gəlmək istəyirdim. Sizin də qeyd etdiyiniz kimi Valdai Beynəlxalq Diskussiya Klubunun belə deyək, plenar iclasından öncəki konfransda Rusiya Xarici İşlər Naziri Sergey Lavrov belə bir fikir səsləndirdi ki, Ermənistan və Azərbaycan tərəfləri artıq Kirovların mübadiləsi ilə bağlı müəyyən razılığa gəliblər. İstərik ki, bu prosesdə iştirak edən birisi kimi bu müəyyən razılıq deyəndə nə nəzərdə tutulur? Bu məsələ bilirsiniz ki, bu əsir və girovlar məsələsi artıq Avropa İctimaiyyətinin beynəlxalq təşkilatlarının gündəmindədir. Həm ATƏT-də, Avropa Şurası Parlament Asambleyasında, BMT-nin müəyyən strukturlarında bu məsələ ilə bağlı artıq məlumatlıdırlar. Elə Azərbaycan cəmiyyətində, Ermənistan cəmiyyətində ən çox müzakirə etdiyi bir məsələdir. Xatırladım ki, 2014-cü ilin iyul ayında 3 mülki vətəndaşımız Dilqəm Əskərov, Şahbaz Quliyev və Həsən Həsənov öz dədə-baba torpaqlarını ziyarət etmək üçün hal-hazırda işğal altında olan Kəlbəcər rayonuna səfər edərkən Ermənistan silahlı birləşmələri tərəfindən girov götürülmüşdülər və 3 gün sürən davamlı işgəncələrdən sonra Həsən Həsənov həyatını itirmişdi və bir neçə ay çəkdi ki, təqribən oktyabr ayında onun nəşini biz Ermənistan tərəfindən geri ala bildik. Elə bu ölmüş insanın, cəsədin belə 3 aydan sonra qaytarılması bu Ermənistanın işğalçı, terrorçu mahiyyətini göstərir. Lakin sonrakı mərhələlərdə biz siz Dilqəm Əskərov və Şahbaz Quliyev üzərində qondarma bir məhkəmə quruldu və Şahbaz Quliyev 22 illik, Dilqəm Əskərov ömürlük həbs cəzasına məhkum oldu. Bu ilk günlərdən etibarən Azərbaycan tərəfi bütün beynəlxalq platformalarda bu mülki girovların dərhal qeyri-şərtsiz azadlığa buraxılması məsələsini qaldırırdı. BMT-də, ATƏT-də, Avropa Şurası Parlament Asambleyasında bu məsələlər qaldırılırdı və Cenevrə Konvensiyasının müvafiq müddəaları əsas götürülərək həmin şəxslərin mülki şəxslər olduğu və münaqişə zonasına aid olmadığı, onların dərhal azadlığa buraxılmasının vacib olduğu bildirilirdi. Lakin bu müddət ərzində Ermənistan tərəfi heç bir beynəlxalq qanunlara, beynəlxalq çağırışlara məhəl qoymurdu. Bu müddət ərzində zaman bir çox şeyləri göstərmiş oldu. Bilirsiniz ki, zaman-zaman bu təmas xəttində, cəbhə bölgəsində Ermənistan tərəfinin diversiya aktları həyata keçirilir ki, Azərbaycan ordusu tərəfindən də qətiyyətlə bunun qarşısı alınır və bu kimi diversiya aktlarından biri 2014-cü ilin dekabr ayında keçirildi. Cəbhənin Azərbaycan istiqamətinə keçməyə çalışan diversiya qrupunun üzvü Arsen Baqdaseryan yaxalandı və o özünün həm televiziyada, həm məhkəmə prosesində bir çox ardıcıl etiraf edici ifadələri var və onun üzərində məhkəmə prosesi quruldu. Arsen Baqdasaryan 20 illik azadlıqda məhrum olundu. Növbəti mərhələdə 2017-ci ilin fevralında yenə eyni ssenari üzrə diversiya aktı törətməyə cəhd edən erməni hərbiçilərinin erməni hərbi diversiya qrupunun üzvü Zaven Karapetyan saxlanıldı. Daha sonra 2018-ci ilin iyul ayında bilirsiniz ki, Karin Kazaryan diversiya qrupunun üzvü Qazax istiqamətində ardıcıl terror aktları törətməyə cəhd edərkən saxlanıldı və Gəncə Ağır Cinayətlər Məhkəməsində də onun məhkəmə prosesi keçirildi. Mən şəxsən həmin məhkəmə prosesində bir neçə dəfə iştirak eləmişəm, Karin Kazaryanla görüşmüşəm, onun etiraf edici ifadələri ilə tanışam və o da 20 illik azadlıqda məhrum edildi. Sonra bu ilin avqust ayının 12-sində bilirsiniz ki,
Ermənistan ordusunda öz komandirlərinin davamlı işgəncələri, qeyri-insani rəftarından artıq cana doyaraq, bezərək Azərbaycan tərəfinə könüllü şəkildə keçən Ermənistan Silahlı Birləşmələrinin əskəri Arayik Kazaryan Azərbaycan tərəfinə keçdi və beləliklə Azərbaycan tərəfində erməni diversantlarının və belə deyək, əsirlərin sayı 4-ə çatdı və Valdai forumuna sözümü gətirirəm. Valdai forumunda bilirsiniz ki, Rusiyada keçirilən Valdai Beynəlxalq Diskussiya Klubu Avrasiya coğrafiyasında və ümumiyyətlə beynəlxalq siyasi tribunada önəmli bir platformadır və dövlətimizin başçısı cənab İlham Əliyev orada bir daha Azərbaycanın haqlı mövqeyini və Dağlıq Qarabağ Azərbaycandır və nida işarəsi deyərək Azərbaycanın haqlı mövqeyini bir daha beynəlxalq ictimaiyyətə çatdırdı. Həmin beynəlxalq diskussiya klubunda diqqəti çəkən məqamlardan biri də Rusiya Federasiyasının Xarici İşlər Naziri, az öncə qeyd etdiyiniz kimi Sergey Lavrov, azərbaycanlı əsir və girovlarla bağlı məsələyə özəlliklə toxunaraq, artıq Azərbaycan və Ermənistan tərəfi əsir və girovların dəyişdirilməsinə hazırdılar və buna hazırlıq gedir deyə qətiyyətlə, əminliklə bildirməsi bu məsələnin bir daha gündəmə gətirmiş oldu. Rusiya Federasiyası ATƏT-in Minsk qrupunun həmsədr ölkələrindən biri kimi çox önəmli rola malikdir. Digər tərəfdən Cənubi Qafqaz ölkələrində xüsusi çəkiyə malik ölkə kimi bu münaqişənin həll olunmasında, xüsusən də əsir və girovlar məsələsində çox önəmli rola və gücə sahibdir və xatırladım ki, bu ilin aprel ayının 30-unda Sergey Lavrov analoji bir açıqlama ilə çıxış eləmişdi və rəsmi Yerevana müraciət edərək əsir və girovların dəyişdirilməsi məsələsində rəsmi Bakının təklif elədiyi hamının hamıya prinsipi ilə razılaşmasını istəmişdi və bundan təqribən 2 ay sonra, iyunun 28-də tərəflər arasında bu əsirlərin dəyişdirilməsinin ilkin mərhələsi baş tutmuş oldu. Xatırladım ki, mülki əsrimiz Elvin İbrahimov, erməni diversant Zaven Karapetyanla dəyişdirildi və bu mərhələ artıq birinci mərhələ sayılırdı bu hamının hamıya prinsipi ilə dəyişdirilməsi məsələsində. Təəssüflər olsun ki, son 2 ayda bu məsələ aktiv şəkildə davam etdirilmədi. Lakin bugünkü məlumat ondan ibarətdir ki, bugün Azərbaycanın 3 vətəndaşı Dilqə Məskərov, Şahbaz Quliyev və Elnur Hüseynzadə Ermənistan tərəfdədir. Bilirsiniz ki, Dilqə Məskərov və Şahbaz Quliyev mülki girovlardır. Azərbaycan hal-hazırda onların aktiv şəkildə dəyişdirilməsi məsələsində məşğuldur. Elnur Hüseynzadə isə 2 il Ermənistan tərəfində saxlanıldıqdan sonra özünün müəyyən Ermənistan mətbuatına açıqlamalarından sonra onun artıq qarşı tərəfin xeyrinə müəyyən fəaliyyətləri olduğu bəlli oldu və Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müvafiq müddəası ilə ona vətənə xəyanət ittihamı irəli sürüldü. Hal-hazırda ölkəyə gətirildikdə də ittiham Bəli, təbii ki, o məhkəmə qarşısına çıxarılacaq, ədalət qarşısında cavab verəcək. Azərbaycan tərəfində də bugün 3 erməni hərbi qulluqçusu diversant saxlanılır. 2014-cü ilin dekabrında saxlanılan Arsen Baqdasaryan, 2018-ci ilin iyul ayında saxlanılan Karen Kazaryan və bu ilin avqustunda könüllü şəkildə Azərbaycan tərəfinə əsir düşən Arayik Kazaryan. Bugün Azərbaycan və Ermənistan arasında bu əsir və girovların dəyişdirilməsi məsələsində əsas müzakirə mövzusu Dilqə Məskərov və Şahbaz Quliyevlər, Karen Kazaryan və Arayik Kazaryanın dəyişdirilməsidir. Xatırladım ki, sentyabr ayının 18-də əsir və itkin düşmüş, girov götürmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası rəsmi şəkildə məlumat yaydı və konkret adlar irəli çəkdi ki, Azərbaycan tərəfi Dilqə Məskərov və Şahbaz Quliyevin qarşılığında Karen Kazaryan və Arayik Kazaryanı verməyə hazırdır. Bu kimi təkliflər ötən ilin noyabr ayında da irəli sürülmüşdü. Lakin zaman-zaman Ermənistanın müxtəlif dövlət qurumları, istər Müdafiə Naziri olsun, istər Xarici İşlər Naziri olsun, həmin qurumların mətbuat katibləri, mətbuat xidmətləri bir-birinə zid açıqlamalar verirdi. Hətta avqust ayında Ermənistan Müdafiə Naziri mətbuat xidməti erməni jurnalistin sualını cavablandırarkən belə bir qəribə açıqlama verdi ki, Azərbaycan tərəfinin bu əsir və girovların dəyişdirilməsinə hazır olması barədə bizdə məlumat yoxdur. Siz hardan bu məlumatı çıxardınız? Və ondan təqribən 10 gün sonra Azərbaycan tərəfi haqlı olaraq əsir itkin düşmüş, girov götürmüş vətəndaşlarla qədər dövlət komissiyası zamanında və yetərincə konkret bir açıqlama
mətbuata açıqlama və beynəlxalq təşkilatlara, Qırmızı Xaç Komitəsinə, ATƏT Minsk qrupuna və beynəlxalq təşkilatlar vasitəsilə də Ermənistan tərəfindən bir daha təklif irəli sürdü ki, Azərbaycan konkret şəxslər üzərində Karin Kazaryan və Araya Kazaryanın Ermənistan tərəfindən verməklə Dilgə Məskərov və Şahbaz Quliyevi dəyişdirməyə hazırdır. Bundan sonra bilirsiniz ki, bu əsir və girovların dəyişdirilməsi məsələsi Ermənistan cəmiyyətində də ciddi müzakirələrə, diskussiyalara yol açdı. Hətta Ermənistanın başnaziri Nikol Paşinyanın mətbuat xidməti açıqlama yaydı, bildirdi ki, bu məsələ başnazirin diqqətindədir və yaxın zamanda rəsmi Yerevan bu məsələ ilə bağlı öz qəti mövqeyini bildirəcək. Daha sonra Ermənistanın Müdafiə Naziri və Xarici İşlər Nazirləri də bu cür dəyişdirilmənin, rəsmi Bakının təklif elədiyi bu əsir və girovların hamının hamıya prinsip ilə dəyişdirilməsi prosesinin baş tutacağını mümkün hesab elədilər ki, bu da yəni, artıq... ümid var. Bəli, ümid var və xüsusən də bu ümid Valdai forumunda Sergey Lavrovun qətiyyətlə, əminliklə bu məsələ ilə bağlı açıqlamasından və Azərbaycan və Ermənistan arasında hazırlıqların aparılması məsələsini bildirəndən sonra biz artıq ümidliyik və hətta mən hüquq müdafiəçisi kimi bu məsələ ilə bağlı artıq 6-cı ildir ki, məşğul oluruq beynəlxalq təşkilatlarda tam əminliklə deyə bilərəm ki, bu yaxın həftələr ərzində, oktyabr-noyabr aylarında inanırıq ki, Azərbaycan və Ermənistan arasında bu əsir və girovların dəyişdirilməsi prosesi nəhayət ki, baş tutacaq və bu baş tutmada Rusiya Federasiyasının rəsmi Moskvanın da rolu, vasitəçiliyi çox böyükdür və mən inanıram və əminəm ki, yaxın həftələr ərzində Dilgə Məskərov və Şahbaz Quliyev öz ailələrinə, öz əzizlərinin yanına qayıda biləcəklər. İnşallah, biz də ümid edirik ki, tezliklə bu proses baş tutacaq. Əhməd müəllim, siz qeyd edirsiniz, Ermənistan tərəfində də müəyyən bir razılıq meyilləri müşahidə olunur. Buna həm də Ermənistanın özündə, mən həmin əsirlərin valideynləri, onların ailə üzvləri, biz bilirik ki, çoxsaylı aksiyalar həyata keçirirlər, yolları kəsirlər və onların da müəyyən bir təzyiqləri var Paşinyan hökumətində. Təbii, bilirsiniz, bu əsir və girovlar məsələsi nə qədər ki, Azərbaycan cəmiyyətində aktualdır. Onların ailələri, zərər çəkmişlər, qohumları, yaxınları, ümumiyyətlə Azərbaycan ictimaiyyəti nə qədər bu məsələnə bağlı narahatdırsa, nigarandırsa, mən deyərdim, eyni analoji dərəcədə Ermənistan cəmiyyəti öz əsirləri ilə bağlı, öz məncə biraz fərqlidir, çünki Azərbaycan tərəfi daha humanist yanaşır təbii, Ermənistan amma tərəfi. Amma yenə müəyyən, inanmıram ki, bugün Karin Kazaryanın, Araya Kazaryanın, Arsen Baqdasaryanın ailə üzvləri, qohumları nigaran olmasınlar. Çünki təbii biz dəfələrlə könüllü təbii, sürətlə təklif burada fərq ancaq rəsmi mövqedədir, rəsmi dövlətlərin münasibətində. Azərbaycan dövləti, Azərbaycan hökuməti bugün dəfələrlə qətiyyətli şəkildə əsir və girovların dəyişdirilməsi ilə bağlı təklif irəli sürüb. Analoji cavab Ermənistan tərəfindən, Ermənistan dövlətindən gəlmir. Fərq ancaq bundadır. Hətta buna görə də etiraz aksiyaları başlayıb. Bəli, yəni xatırladım ki, Karin Kazaryan əslən Berdavan rayonundandır, Tavuş vilayətinin Berdavan kəndindəndir və onun ailə üzvləri dəfələrlə Karin Kazaryanın Azərbaycan tərəfindən geri alınması ilə bağlı Berdavan kəndində etiraz aksiyaları keçiriblər, hətta Ermənistan və Gürcüstan arasındakı strateji magistral yolu dəfələrlə kəsiblər, hətta vəziyyət o həddə gəlib çatıb ki, baş nazir Nikol Paşinyan onlara müraciət eləyib və bildirib ki, Ermənistan tərəfi də güya erməni əsirlərin dəyişdirilməsinə hazırdır, razıdır, lakin Azərbaycan tərəfi buna hazır deyil. Yəni, bu cür saxta məlumatlarla Ermənistan cəmiyyətini, Ermənistan insanlarını bəli, belə deyək, informasiya blokadasında saxlamağa çalışırlar. Lakin Azərbaycan tərəfinin dəfələrlə bu məsələni həm yerli mətbuatda, beynəlxalq mətbuatda, sosial şəbəkələrdə, beynəlxalq təşkilatlarda qaldırması artıq o informasiya blokadasını yarmış oldu. Bugün Ermənistan cəmiyyətində hamı bilir ki, Azərbaycan tərəfi rəsmi Bakı bu əsir və girovların dəyişdirilməsinə tam hazırdır. Hətta konkret kimlərin kimlərlə dəyişdirilməsi ilə bağlı da Ermənistan tərəfində məlumat var. Yəni Ermənistan tərəfinin geri atacağı bir addım da qalır. Ermənistan hökumətinin, Ermənistan dövlətinin bugün bu məsələdə manipulyasiya etmək, manevr etmək cəhdləri uğursuzdur və geri addım atmaq şansları yoxdur. Çünki Azərbaycanın mövqeyi artıq ortadadır. Azərbaycan dəfələrlə bildirir və sonuncu dəfə sentyabrın ayının 18-də də əsir və etkin düşmüş, girov götürmüş vətəndaşlar haqqında dövlət komissiyası konkret şəkildə bununla bağlı bəyanat yaydı. Həmin bəyanat beynəlxalq təşkilatlara müvafiq
qurumlara göndərildi. Artıq Ermənistan cəmiyyətində də bu bəyanatla tanışdılar və artıq Ermənistan hökumətinə təzyiqlər edilir ki, əsir və girovların dəyişdirilməsi məsələsi ilə bağlı Azərbaycanla dialoq aparılsın və onların təklifinə, rəsmi Bakının təklifinə hə deyilsin. Bu səbəbdəndir ki, həm Nikol Paşinyan, həm Müdafiə Naziri, Xarici İşlər Naziri sonuncu açıqlamasında bildiriblər ki, bu təklif üzərində müzakirə aparılır və yaxın vaxtlarda cavab veriləcək. Mən əminəm ki, bu cavab müsbət olacaq və bu baş tutacaq. Çünki Ermənistan cəmiyyətində daxildən də Ermənistan hökumətinə təzyiqlər edilir. Tək Karen Kazaryanın yaxınları deyil. Mən bu Arayik Kazaryan Azərbaycan tərəfinə əsir düşmüş, könüllü şəkildə əsir düşmüş Arayik Kazaryanın bilirsiniz ki, ailəsinə də təzyiqlər olurdu. Onun böyük qardaşı Ermənistan silahlı birləşmələrində xidmət keçir, hal-hazırda həqiqi hərbi xidmət keçir və onu bir neçə dəfə Xan kəndinə dəvət eləyiblər. Onun belə deyək, ona müəyyən istintaqda ona ifadələr olunub və daha sonra Arayik Kazaryanın anasının yaşadığı kənddə yerli icra nümayəndələri dəfələrlə onların evlərinə gələrək bu tipli açıqlamalar verməməyi sosial şəbəkələrdə Arayik Kazaryanın könüllü şəkildə Azərbaycan tərəfinə keçməsi ilə bağlı ailə üzvlərinin məlumatlar yaymaması, mətbuata, erməni mətbuatına məlumatlar verməməsi ilə bağlı təzyiqlər edirlər ki, bunun nəticəsində Arayik Kazaryanın anası infarkt keçirib və xəstəxanaya qaldırılıb və bu kimi təzyiqlər iki tərəflidir. Yəni, onların ailələrinə edilən təzyiqlərin qarşılığında həmin ailələr də, həmin erməni əsirlərin ailələri, yaxınları da Ermənistan hökumətinə təzyiqlər edilir və tez bir zamanda bu erməni qulluqçularının Azərbaycandan alınması, istənilən şərtlər bahasına alınması, dəyişdirilməsi müqabilində də olsa geri alınması tələbi var. Çünki inanıram ki, artıq əminəm ki, Ermənistan hakimiyyəti, Ermənistan dövləti bu məsələdə geri addım ata bilməyəcək və rəsmi Bakının təklif elədiyi bu hamının hamıya prinsipi ilə dəyişdirilməsi məsələsində nəhayət ki, konstitutiv addım atacaq. Əslində, Azərbaycan tərəfin hamının hamıya prinsipini irəli sürür, amma biz bilirik ki, Ermənistan tərəfi daha maraqlı olmalıdır. Çünki iki peşəkar diversantı Azərbaycan tərəfində saxlanılır. Yəni, bizim isə mülki girovlar onların. Bilmirəm nə dərəcədə uğurlu müqayisə ola bilər, amma istənilən halda bizim vətəndaşlarımız bizim üçün daha doğmadır, əlbəttə, əzizdir. Amma onlar yaşlı insanlardır, xəstə insanlardır. Artıq Dilqəm Əskərov və Şahbaz Quliyev 6-cı ildir ki, dözümsüz qeyri-insani şərtlər altında erməni girovluğundadır. Onların səhətində ciddi problemlər var. Təsəvvür edin ki, 2014-cü ilin iyul ayında girov götürülən zaman Dilqəm Əskərov 90 kilo çəkiyə malik idisə, artıq elə 2014-cü ilin dekabr ayında məhkəmə prosesində çəkilən şəkillərdən, video görüntülərdən biz gördük ki, artıq onun 40-45 kilo çəkisi var. Onun qolu, ayağı qançır bağlamışdı, axsıyırdı. Bu, ona olan davamlı işgəncələrin nəticəsidir. Onlar yaşlı insanlardır, onlar zərər çəkmiş insanlardır, mülki vətəndaşlardır. Amma qarşı tərəf hərbi qulluqçuları görüntülərdən də görmüşsünüz ki, gənc hərbi qulluqçulardır, əskərlərdir, belə deyək, onların yenidən Ermənistan cəmiyyətinə qayıdı bir neçə ildən sonra Azərbaycan tərəfinə qarşı vuruşma ehtimalları çox böyükdür. Amma istənilən halda Azərbaycan tərəfi öz mülki girovlarının dəyişdirilməsi ilə bağlı humanist təklifini qüvvədə saxlayır və həmin erməni diversantlarla Azərbaycanlı mülki girovların dəyişdirilməsi məsələsi bugün də aktualdır. Və Ermənistan tərəfi də mən düşünürəm ki, maraqlı olmalıdır bu dəyişdirilmə prosesində. Çünki onların vətəndaşlarıdır və onların ailələri də zaman-zaman bununla bağlı Ermənistanda etiraz aksiyaları, piketlər, yol kəsmələr həyata keçirirlər. Ermənistan hökumətinə bununla bağlı davamlı təzyiqlər göstərirlər. Çox sağ olun, Əhməd müəllim. Təşəkkür edirik sizə. Verilişimizi, necə deyərlər, pozitiv notlarla bitiririk. Ümid edək ki, bizim vətəndaşlarımız, erməni girovluğunda saxlanan vətəndaşlarımız tezliklə Azərbaycana qaytarılacaq və biz də bu barədə yenidən, bu mövzuya yenidən qayıdacaq. Çox sağ olun. Çox təşəkkür edirik ki, inşallah mən də əminəm ki, Azərbaycan dövlətinin və dövlətimizin başçısı cənab İlham Əliyevin apardığı bu intensiv işlər beynəlxalq təşkilatlarda, beynəlxalq tribunalarda etdiyi çıxışlar və qarşılıqlı təmaslar, görüşlər, habelə Xarici İşlər Nazirliyi, əsir itkin düşmüş, qov götürmüş vətəndaşlar qədər dövlət komissiyası və vətəndaş cəmiyyətimiz, sizlər, televiziyalar, Azərbaycan mətbuatı da bu məsələni hər zaman gündəmdə saxlayır və bir komanda şəklində Azərbaycan dövləti, Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti bu məsələ ilə mübarizə aparır. Nəhayət ki, 6 ildən sonra biz bu mübarizənin müsbət nəticəsini görəcəyik və dediyiniz kimi,
Emin Mülkgirovlarını, Dilgəm Əskərov və Şahbaz Quliyev yaxın vaxtlarda öz ailələrinə sağ-salamat geri dönəcəklər. İnşallah. Çox sağ olun. Təşəkkür edirik proqramda iştirak etdiyinizə görə. Belə, bugün ATV Aktualda Azərbaycanın milli maraqları və beynəlxalq tribunalarda təmsilçilik məsələlərini müzakirə edirdik. Həmçinin erməni girovluğunda olan soydaşlarımızın talihi ilə bağlı məsələlərə toxunduq. Qonağımız hüquq müdafiəçisi Əhməd Şahidov idi. Təşəkkür edirik ki, bizə baxdınız. Emiland, Maydana Zöbecan.